Mikhail Saakashvili'nin məhkəməsi zamanı toqquşma başladı. Yaralananlar var. Ətraflı videoda. Xəbərə keçməmişdən öncə kanala abunə olmağı və bəyənməyi unutmayın ki, xəbər hər kəsin qarşısına çıxsın. Mikhail Saakashvili'nin məhkəməsinin keçirildiyi Tiflis şəhər məhkəməsinin qarşısına sabiq prezidentin tərəfdarları toplaşıb. Axaraz xəbər verir ki, Saakashvili'nin tərəfdarları ilə polis arasında toqquşmalar da baş verir. Hüquq mühafizə orqanları artıq həbslərə başlayıb. Saxlanılanlar arasında Gürcü müxalifətinin liderlərinin olan Gigi Uğulava da var. Pirveli TV polisin aksiya iştirakçılarına qarşı biber qazından istifadə etdiyi haqda məlumat yayıb, deyə Axarazdan bildirilib. Mərd TV olaraq mövzunu diqqətdə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.